Hal Kulduzu'nun lauriyatlarından olan Cavit Abdullayev'i bir güzel salamlayaq. Yuxunuz gelmir. Gelmez elbette. Ve sonunda alkışlayın da güzel. Teşekkür ederim. Çok sağ olun, teşekkür ederim söz verdiğinize göre. Bu da güzel insanlar eyleşibler, değerli insanlar eyleşibler. Her vaxtınız xeyir olsun, bir daha deyirəm. Ve bütün bu güzel məclisdə yığılışan her bir kəs salamlayıram. Həmişə bax belə gözəl günlərdə, belə gözəl məclislərdə yığışasınız. Namiq kardeşimizi da təbrik edirəm. Ona Allah'tan uzun ömürcan sağlığı. Bax belə uğurları bol, bol bol olsun inşallah. Sen coşkun denizsen, yoksa bir adam. Sen şirin nemesen, yoksa bir sevda. Adır ki yazıyorum ben ya.
familə Familəm həmişə yazmardı peşə Can deyər gözələ Canan demişəm bu yolda Sevinçdə Qəm deymişəm Ölüncə demərəm Ölüncə demərəm Tam arzıyam Olaram dərdəmdə Səni qəmli görəm Olaram dərdə həmdə Səni qəmli görəm Ürəyimi dərqəm Səni qəmli görəm Ürəyimi üzərqəm Səni qəmli görəm Olam olam, var olam Dişim ahım, zar olam Mənə dünya Nə qəşəy oxuyanlarımız var, nə qəşəy səslər var.